Salam uşaqlar. Deməli, belə bir dizayn yaratmağımız üçün bizə lazımdır diri portağalın görüntüsü və dilin portağalın görüntüsü. Biz deməli nə edirik? Bu portağalı kəsirik. Kəsim alətimiz bildiyimiz qayda ilə full formamızı seçirik. Bir saniyə. Daha sonra seçdikdən sonra bildiyimiz qaydada kəsirik. Bu belə. İndi gəlirik biz bunu burada olduğu kimi necə bölməliyik? Baxın. Bu hissədə deyil də burada olmalıyıq ki, düzgün kəsə bilək formamızı. Bizim belə dairəvi kəsim alətimiz var. Bunu seçirik. Mən indi daha iri həcmdə formalar kəsəcəm. Bunu bu şəkildə seçdik. Burada nə edirik? Birinci Ctrl-C edirik, daha sonra Ctrl-X edirik. Baxın bu şəkildə. İndi Ctrl-V etdikdə arxa fonla bərabər gələcək. Çünki mən arxa fonlu bir şəkil seçmişəm. Bunların arxasını biz sonda kəsəcəyik. Bu qalsın burada. Daha sonra yenidən dairəni seçirik. Danışdıqca səsim daha da çox batır. Daha sonra bir də belə bir forma. Yenə Ctrl-C. Bir saniyə. Yenə Ctrl-C, Ctrl-X. Daha sonra Ctrl-V. Bu şəkildə. İndi nə edirik? Bunların hər ikisinin ayrı-ayrılıqdan arxa fonunu kəsirik. Yine obyektimizi seçdik. Səliqəsizliklərimizi düzəltdik, gəldik, arxa fonu kəsdik. Burada həmçinin bir saniyə obyektimizi seçdik. Səliqəsiz olan nöqtələri sildik. Və yenidən gəldik, kəsdik. Bu şəkildə. Bura kimi düşünürəm ki, sizə aydındır. İndi biz nə edirik? Biz bu dilin portağalına da artıq işimiz eyni burada olduğu kimi aralara yerləşdirmək lazımdır. Biz nə demişdik? Photoshopda fiqurun ölçüsünü dəyişmək üçün Ctrl-T edirik. Ctrl-T etdikdən sonra biz İllustratordan fərqli olaraq Shift-Alt anlayışını burada istifadə etmirik. Amma bugün mən Shift-dən nə üçün istifadə edəcəm? Baxın, Shift-i basmadıqda bərabər həcmdə böyüyüb kiçilir mərkəzə doğru. Shift basıldığı təqdirdə isə bu şəkildə. Mənə də bu lazımdır. Baxın, bu şəkildə. Mənə də bu lazımdır ki, formaya tam uyğunlaşsın. Nöqtələri istədiyim şəkildə idarə etmək üçün sağ mausu basıram. Burada distort var. Distort etdikdən sonra diqqət etsəz, baxın, nöqtələri istədiyim şəkildə idarə edirəm. Bunun bu versiyası da var. Bu şəkildə idarə edir. Hal-hazırda bu bizə lazım deyil. Aydındır mı bura kimi? Bu okey. Daha sonra yenə alt vasitəsilə bunu gətirib buraya yerləşdirəcəm. Yenə Ctrl-T, Shift-i basılı tuturam. İndi mənə lazım olacaq ölçüyə salıram. Distort edirəm. Nöqtələri öz istəyimə uyğun yerləşdirirəm. Bu şəkildə. Yenidən altı basılı tuturam. Kopyasını çıxardıram. Eyniləyin. Ctrl-T. Ölçünü təyin edirik. Shift-i basılı tuturam. Bu şəkildə. Yenidən sağ mouse basıram. Distort edirəm. Nöqtəni artıq istəyimə görə uyğunlaşdırırım. Bu şəkildə, okey. Tələsəndə mən
İndi bir dənə hardadır mənim gradiyentim. Bu şekilde bir gradiyent çektik. Formamız oldu bu şekilde.